düşmanları ağır olsun. Zeybun var olsun, düşmanları ağır olsun. Kardeşim, kahramancasına Qarabağda bir dənə də sakit döyüşdü. Kahramancasına mübarizə apardı və buralara göz yaşı inşallah sağ salamat gəldi. Mən qardaşımla fəxr edirəm, həmişə mən də fəxr edirəm. Öpürəm qardaşım, çox sağ ol. Allah var eləsin. Cihan, müddətdə olduğundan bağlı oralarda nə hisslər yaşadınız? Onlarla bağlı bir dənə bizə müsahibə verin. Hər yerdə döyüşdü. Bir dənə sakit. Ən böyük əsgər bizim əsgər. Füzulidən tutmuş, Cəbrayıldan tutmuş, Qubalıdan tutmuş, Şuşada, Zəncanda, hər bir yerdə döyüşdü, şur tabaqlarımızı aldı. Ermənilərə gündə görsətdik və bunu fəxr edirik ki, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Çox sağ olun, var olun qardaşlar. Zeyhud var olsun, düşmənlərə ağır olsun. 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 Bir tane onun kodunu alın da, ne olur onun bir tane kodunu alın, ondan sonra koşarsınız. Kavaş edelim size. Bir tane onu sakla. Halal bize. Halal bize. Yüzük dedi de dayı. Işık için. Türk'ün bir canlıyı, şerefiyet vatanın, şahitliği sesini, en mahzun düşmanı. Sağ ol, sağ ol. Əmən, sıqan da deyim, əmin də deyim, çəkib elə dur, qaf, qaf, qaf. Qarda vətən torbağı, qarda vətən torbağı, bizə qaldır bayrağı, sənsən elin dayağı, mərd icid, mərd əri, Azərbaycan əskəri, silahlar işıq saçar, düşmənə atəş açar. Erməni qorxub qaçar. Addım atma, sən geri. Azərbaycan əsgəri! Ey bilirsən sən mənsən, yurdum yuvam əsgərim, sən anam doğma vətənimsən. Ayrı mülkünün canan Azərbaycan, Azərbaycan. Thank you.
Gracias.